Türkiye, Suriyada tətbiq etdiyi təhlükəsiz bölgə modelini Liviyada da həyata keçirmək istəyir. Axaras xəbər verir ki, bu barədə Yeni Şəfəq nəşri məlumat yayıb. Bildirilir ki, Türkiyənin dəstəyi ilə başda təhlükəsizlik məsələsi olmaqla təhsil və səhiyyə sahəsinin inkişafında böyük addım atılacaq. Geniş miqyaslı yenidən qurma işləri ilə insanlar gündəlik həyatlarını etibarlı şəkildə davam etdirə biləcəklər. Liviyada təhlükəsizliyin təmin edilməsi, ərzaq və səhiyyə xidmətlərinin artılması ölkədə canlanma prosesini sürətləndirəcək. Eyni zamanda iqtisadi sabitlik, infrastruktur xidmətləri, ədalətin bərqərar olması, mənzil kommunal təsərrüfatının yenidən qurulması əsas məqsədlərdən sayılacaq. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.